Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 2 dekabr saat 10:30 radələrində Respublikanın şərq ərazilərində əsasən yağmursuz, lakin Neftçala, Cəlləbad, Biləsuvar, Salyan rayonlarının bəzi ərazilərində yağışlı hava şəraiti müşahidə olunur. Külək təsvirlərinə əsasən şərq ərazilərində mülayim, Qərb küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən Respublikanın şərq ərazilərində yaxın 2 saat ərzində buludlu hava şəraitinin müşahidə olunacağı, bəzi ərazilərdə əsasən Biləsuvar, Neftçala, Salyan rayonları ərazilərində arabir yağmurlu hava şəraitinin müşahidə olunacağı proqnozlaşdırılır.